Xəbər verdiyimiz kimi Şəmkir rayon icra hakimiyyətinin sabiq başçısı Alim Paşa Məmmədov dövlət təhlükəsizliyi xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. Artıq onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Dövlət təhlükəsizliyi xidməti korrupsiya və rüşvətxorluğa qarşı mübarizə çərçivəsində keçirdiyi əməliyyat və Alim Paşa Məmmədovun həbsi ilə bağlı bir qədər əvvəl məlumat yayıb. Artıq biz sizi o məlumatla tanış etmişik. Məlumatda bildirilirdi ki, təxminən 3 milyon manat qiyməti olan və Çınarlı qəsəbə MMC-yə məxsus ərazi, eləcə də mülk, əmlak Alim Paşa Məmmədov tərəfindən Şəmkir səbəti MMC adlandırılaraq oğlu Adil Adilzadənin adına cəmi 40 manata sənədləşdirilib. İndi mən sizə bu bazarla bağlı məlumat verəcəm və özünüz də təəccübləneceksiniz ki, 40 manata Alim Paşa Məmmədov nəyin sahibi olub? Şəmkir səbəti ticarət mərkəzi Bakı-Qazax avtomobil yolunun 391-ci kilometrliyində yerləşir. 5 hektar torpaq sahəsi var. Ərazidə 147 ədəd ağac konstruksiyadan ibarət butiklər, sahəsi 7000 kvadrat metrə yaxın olan topdan satış ticarətin təşkili üçün qapalı sahələr, sahəsi 500 kvadrat metrdən ibarət ailəvi istirahət yeməkxana binası, sahəsi 2000 kvadrat metrdən ibarət müasir dizaynla supermarket, 5 ədəd soyucu ambarlar bu Şəmkir səbəti ticarət mərkəzində yerləşir. Burada daimi 350, mövsimi olaraq 500 nəfərədək iş yeri yaradılıb. Gördüyünüz kimi mən sadaladığım 5 hektar ərazi, eləcə də bu ərazidə yaradılan bu şərait, ticarət mərkəzi Alim Paşa Məmmədov tərəfindən oğlu Adil Adilzadənin adına cəmi 40 manata rəsmiləşdirilib. Halbuki bu ərazinin və burada yerləşən əmlakın, mülklərin Çınarlı qəsəbə MMC-yə məxsus olan mülklərin dəyəri 3 milyon manata yaxındır. Biz Şəmkirdə işimizi davam etdiririk. Növbədə Alim Paşa Məmmədov tərəfindən ucuz qiymətə, daha doğrusu demək olar ki, müftə rəsmiləşdirilən digər obyektlər olacaq. Bizi izləməyə davam edin.